Salam, hər vaxtınız xeyir. Deməli, əziz izləyicilər, müştərimiz bizi zəng edib çağırdı ki, bəs motor yanıqda işləmir. Mənə gəldim, baxdım. Deməli, burada mən baxdım ki, motor yan işləyə vəziyyətdədir. Motor işin olur. Sadəcə olaraq, tok elə bir qısa qapanmadan, gördüyünüz bu gidrofonda beyin var. Cəryana işə salan, cəryana ayıran bir beyin var. Yəni gidroforu işə salır. Deməli bu yanıqdır. Yəni kimsə usta gətirəndə də xahiş edirəm ustalardan baxsınlar, insafla iş görsünlər ki, kiminsə pulunu haqqı almasınlar. Baxaq, indi toka taxaq, motorun işləməyini yoxlayaq. Görürsünüz, motor işləyir. Sadəcə olaraq gidrofor beyni yanıb. İndi onu inşallah dəyişəcəyik. Ondan sonra baxacaq vəziyyətə. Həmin bu beyni də ki, xosta var olan, tikinti materialları olan yerdən satın ala bilərsiniz. Yəni belə satılır. Satıb, alıb dəyişdirə bilərsiniz.